Sədərə Ticarət Mərkəzində yanğın baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Məlumata görə, Qaradağ rayonunda yerləşən ticarət mərkəzinin ərazisində ümumi sahəsi 50 kvadrat metr olan tikinti materialları anbarının qarşısına yığılan plastik borular və digər obyektdə ümumi sahəsi 200 kvadrat metr olan anbarın 2 ədəd plastikdən ibarət pəncərəsi və 5 kvadrat metr sahədə dam örtüyü yanıb. Anbar yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.